Berga çaylarının baş sponsorluğuyla kısa kapanma başladı. Akşamınız xeyir olsun. Hər şənbə bizi gözləyən əziz tamaşaçılar, sizin sayənizdə, sizin sevginiz, diqqətiniz sayəsində qısa qapanma artıq Azərbaycanda hər yerində, hər bölgəsində baxılır və haqqında danışılır. Və imkan olsa Cəmalın rəhbəri etdiyi bu merenq ansamblı haqqında danışıb onlar da gündəmə yatsanız təşəkkür edərəm. Cəmal, dedim, day maaşı qaldırmaq söhbəti öldü. Dedim, günü-gündən qabağa geçsiniz. Bu nə day Cəmal orada? Burada qalsın. Qalsın da, qalsın. Necəsiz? Bir-bir adlarınızı deyəcəydim, deyəsi olmadım, elə-belə yaxşıdır. Bugünkü verilişimizdə çox maraqlı, çox özəl qonaqlarım var. İstəyirəm vaxt itirmədən onları dəvət edeyim. Əvvəlcə bir dənə alqışlar gəlsin. Bəli, Berga çayının baş sponsorluğu ilə qısa qapanma efirdədir və qonaqlarımızı dəvət etmək istəyirəm. Rəşad gəl. Hər bişən yeməyə mız qoyan. Işıq pulunu ədəvə ilə ödəyən kürəkən. Sabişanın simiç aliki. Həyatda bunun tam əksi olan efir məkanının ən baxımlı qız atar serialının döynən ürəyi. Aparıcıların ən tanınmışı sevilən aktyor, əməkdar artist Əkbər Əlizadə. Səni xoş gördük. Xoş gördük. Musiqiçilərini salamlayıram. Qısa qapanmanın bütün tamaşaçılarını ürəkdən salamlayıram. Komandana eşq olsun. Elmətdir. Bəli. Mən bilirəm, sən o qədər canı yanan. Bəli. Belə hər kəsin dərdinə yarayan bir insansan. Əlindən tutanda gördüm, ərin soyuqda, amma ürəyin istidir. Mən bilirəm ki, sən soyuqdan çox çəkinirsən, üşüyən insansan. Evdə olanda ayaqların isti vannada, belində plastır, kürəyində krelka. Ona görə hələ ki, qışı başa vurmamışıq deyə, mən sənə qızdırıcı istilik sistemini gətirmişəm. Çox sağ ol, çox sağ ol. Həmişə ürəyin evi isti olsun. Təşəkkür edirəm, təşəkkür edirəm. Mənim bunu ki, mənim otağımdan götürüb bura gətirdin, təşəkkür edirəm. Belə qonaq yoxdur. İndi otağımda var deyə, boynuma qoydu ki, mən onu alıb gətirməmişəm. İkinci qonağımızı dəvət edin. Mən ayaq istədi yanım gəlmişəm. Yox, istəyirsən orada uzana bilərsən. Yox. Əyləşə də bilərsən. Yuxudan oyanıb gəlmişəm elə. Və ikinci qonağımızı dəvət etmək istəyirəm. Rəşad, gəl. Xanımlar və cənablar ifadəsindəki xanımlardan biri. Səhnəmizin əfsanəsi. Əvəz olunmaz müğənnisi cümləsindəki əvəz olunmaz. Dünyanın ən dəyərli almazı. Afrikada yerləşir, məlumatındakı almaz. Həm aktrisa, həm illərin populyar müğənnisi, Azərbaycanın əməkdar artisti, sevimli müğənnimiz Almaz Ələskərli. Çox
sağ olun, məniz bura dəvət elədiyiz, dostumu salamlayıram, canım, Məkfəri. Canım, salam, Almaz xanım. Film getirmişəm başıma. Hayır, çox olsun, Almaz xanım. Sizdən milingiz də dolasın. Demirəm, bu nədir, mən qıratı xəstə oxşuyuram, gələn sizin şeylər gətirir ki, birdən xəstələnirsən, birdən... Bir gör necə mən sənin üçün aradım. Təşəkkür eləyirəm, minnətdaram, var olun, çox sağ olun. Mən deyəm, bu da mənim otamdakı fəndə, təşəkkür eləyirəm, təşəkkür eləyirəm. Təzədir ya, təzədir. Hə, bənə bilirəm, özüm olun. Mənə də elə dedi, dedi ki, otaqdan gətirmişsən kızlığı üçün. Sevdiyimi gizlənirdim, sonumuz öylə olacaq bilirdim. Bəxtimə görürəm göz yaşını silə-silə. Mahnınız həqiqətən iki yönünlə çox sevilir. Həm ölməz, həm də bitməz mahnıdır. Bəli. Mahnı bir başlayır, bir bitməyi yoxdur. Amma şükür. Elə bil ki, mənim bu mahnıdan başqa mahnım yoxdur. Məndə elə his var, məndə elə bir his var. Hara gedirəm bu mahnını istəyirlər. Amma çox sevilən mahnıdır, bir alışları yazsın. Almaz Ələskəri. Ələskərli yox, Ələskərova. Ələskərova, bəli, çox üzr istəyirəm. O bilsə nəyə görə, başı qurutmamsan, ona görə olur. Yox, o burada, belə. Almaz Ələskərova, nədən normal? 6 oktyabr 2022-ci ildə dünyaya gəlibdir. Bəli, hələ gəlməmişəm. Hələ gəlməyəm. Yox, hələ gəlməmiş, hələ gəlirəm. Yox, 2021 deməkdir. Oktyabrda. Yaxınlarda dünya gələcək, belə deyək. 2007-ci ildə Azərbaycan Respublikasının əməkdar artist adını alıb. Sağ əlim mənim başıma. İnşallah. İnşallah. 2016-cı ildən Azərbaycan Dövlət Musiqili Dram Teatrında çalışırsınız. Qızlarım xaricə köçüb, mən də oğlanlarımla qalmışam. Oğlanlarım da nəyə nəzərdə çıxdı? Allah Allah, iki dəyə oğlum var, mən belə qulaqlarım belə. Adı nədir? Belə qulaqlı oğul, ha? Da, nə? Söbə də ara. Biri Çapadır, biri Teyzidir. Çapa Teyzi? Bəli, Teyzi. Teyzi? Bəli, Teyzi yox. Bugün keçirəm səhəcə. Teyzi.
Teyze. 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 Elə onlar elə də adını bilmək məcburiyyətində deyiləm. Söhbət itlərindən gedirmiş. Mən əvvəl aktrisa, sonra müğənniliyə gəlmişəm. Aktrisa olmuşam, sonra aktrisa. Mən fransızca danışıram, yüz bit ingilis. Eyni şey deyirəm, mən də deyirəm, əvvəl aktrisalıq, sonra Əkbər. 23 may. 77-ci ildə dünyaya gəlmişsiniz. Niyə 20 niyə deyirsən? Bəlkə mən yaşımı demək istəmirəm. Görsən. 23 may 2023-cü ildə dünyaya gələcək bu oğlan. Azərbaycan Dövlət Mədəniyyət İnstitutu Universitetini bitirmişsən. Mən çox qısqanc insanam, qısqanc insansan. Bəzən deməyə ehtiyat edirsən, amma xoşbəxt insansan. Xoşbəxt sayırsan özünü. Gözü gəlməkdən qorxusun o söz deməkdə. Ehtiyat. Əslində, hə. Mənə belə gəlir ki... Çox xoşbəxtdir, əz samşasılar. Kim xoşbəxt deyəsə, nümunə olaraq xoşbəxt insan nümunəsi kimi əhbər göstərə bilirəm, darmadağın eləyəcəklər. Gəzir ölkələri, nəğməm dünyada, dünyanın xoşbəxti mənəm dünyada. Amma dəqiqələrdən, saniyələrdən, günlərdən. Tam xoşbəxt olmaz, sonra deyirəm, daşlı hava gəlir. Mümkün deyirəm. Heç vaxt reyting üçün heç nə etməmişəm. Verilişlərdə, bəli, heç vaxtı yox. Hə, mən baxıram. Kimisə üz-üzə qoyum, kim nəsə qarşı durma yaransın, intriqa yaşansın, mübahisə... Belə bir imkan yaratsın bu verilişdə reyting üçün nəsə eləmək. Görüm, nə təklif edəcəksən? Gəsənə bir mahnı. Bir mahnı ifə elə. Məndə yaxşı vaxt ola, bugün axşam vaxt ola, çiçək taxılı yaxana, əllərim xoşbaxt ola, qurbanam göz qarşına, deyiləmiz başına, mən çox danışıram ki, gəlim sənin xoşuna. Buradan sizin qapıya dək, elçilərim düzülər, toya kimi sən küsməsən, toydan sonra düzələr. Buradan sizin qapıya dək, elçilərim düzülər, toya kimi sən küsməsən, toydan sonra düzələr. Ola bülbül oğlu, məndə yaxşı vaxt ola, bugün axşam vaxt ola, çiçək daxı yaxana, əllərim xoş vaxt ola, qurbanın göz qarşına, diləmiz başına, mən çox danışıram ki, gəlim sənin xoşuna. Buradan sizin qapıya dək, elçilərim düzülər, toya kimi sən küsməsən, toydan sonra düzələr. Buradan sizin qapıya dək, elçilərim düzülər, toya kimi sən küsməsən, toydan sonra düzələr. Mən deyim, nə demək? Çox möhtəşəm performansdır və tam səmimi deyirəm, çox müğənnilərdən də yaxşı ifa edirsən. İstedad budur da, istedad budur. Biraz hərəkət elədin, yoruldun. İstəyirəm bir baş sponsorumuzdan çaylar gəlsin. Berqa çayı içərsiniz, bir rahatlayasınız, sonra iynə suallarımız başlasın. Hələ baharası da Almaz xanım bilmir qarşıda nələr olacaq, bilmir. Siz mənə qarşı hazırlıqlı gəlmişsiniz. Bəli, bəli. Sürprizlarla gəlmişik. Və çaylar gəlsin. Möhtişan Bergamot ətri ilə sizlərin zövqünü oxşayan Berqa çayı öz premium dadı ilə hər kəsin rəğbətini qazana bilmiş, ilk gündən etibarən sizləri xoş əhvalı bəxş etməyə özünə əsas məqsəd olaraq seçmişdir. Berqa ailəsinin yeni qoşulmuş 100% təbii meyvəli, dilimli, dream, enjoy və fil çayları da öz növbəsində sizlərə xəyal etməkdə, çay içməkdən həzz almaqda və bütün xoş duyğuları yenidən yaşamaqda köməklik edəcək. Berqa, çox möhtəşəm.
yanımdasan yakında. Sevincimde ahımdasan ahımda. Uyudun mu yuhumdasan yuhumda. Uyudun mu yuhumdasan yuhumda. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Gah canalan bakmağın var. Gah kalbimi sıkmağın. Gah sende bir doğmalık var. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Kara gözlüm, şirin sözlüm, güler özlüm. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Şirin sözlüm, güler özlüm gel. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Gah can alan bakmağın var. Gah kalbimi sıkmağın var. Gah sende bir doğmalık var. Gah sende bir doğmalık var. Gah sende bir doğmalık var. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Kara gözlüm, şirin sözlüm, güler özlüm. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Şirin sözlüm, güler özlüm gel. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. Kara gözlüm, şirin sözlüm, güler özlüm. Kara gözlüm, şirin sözlüm, güler özlüm gel. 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 Ərəşə bilərik, ərəşə bilərik. İkinci sinifdə oxuyanda handbolla məşğul olmuşsunuz. Hətta dərəcə də almışsınız handbolda. Birinci sinifdən də olar. Birinci sinifdən. Anadan gözüm açan gibi. Doğrudan olub mu? Dərəcə də almışsınız handbolla məşğul olduğunuz vaxtlar olubdur. Bəli, mən handbolla məşğul olmuşam. Çox, 10 il məşğul olmuşam. Əkbər Əlizadə də bildiyim qədər basketbolla məşğul olub. Xeyr. Basketbol. Hansı idmanlarından? Figurno katanyi. Mənə tapşırmışlar bugün idmançıları qonaq çağır. Bəli, bu gördüyünüz idmançılar bugünkü verilişimizin qonağıdır. Bir alıqışlar yersin, hər əsrinin öz qabiliyyəti var. Deməli, Almaz xanım, başlayaq sizdən. Gəl dedim, gəlmədim mahnısı. Oxumusuz, ifə etmişsiniz. Gəl dedim, gəlmədim. Küləşir, görürüm mən belə mahnı oxum. Olur mu belə bir mahnısı? Gəl dedim, gəlmədim. Sonra bir mahnı oxumusuz, gəl, gəl. Gəl, gəl, var. Sonra gəl, sənə mən qurban olum. Hə, o da var. Ə, bu kimdir ki, belə dizini atıb yalvarsın mən? Gəl, gəl, sənə qurban olum. Sənə ant verirəm əzizlərinin canına, gəl. Gəldi mi o? Umanı da oxumuşam.
Ama bir mahnı değil, çünkü bütün mahnılar sen ant veremezlerin zanına gel falan diyeyim ben. Sadece sırf tesadüf. Yani. Yo, Allah eylemesin. Kışlar, ben hiç kime demirəm, gel. Böyle deyim de Almazxan, 90'lı illerde, ben bunu tam səmiyyatla deyirəm, 90'lı illerde evvelinden tam il bitene kimi, 90'lı illerde, o 10 illikte en popüler müğənni 3 nöfərdən biriydi. 2000'li illerde yani, biraz elə bil, uzaqlaşdınız, sonra ortalarda yeni geldiniz, sonra biraz uzaqlaşdınız. Ve sualım, Almaz xanımı sənətə bağlayan nədir? Niyə görə deyirəm, bu bağ elə bil bir dəfə qırılıb, sonra calaq eləmişsiniz. Gedişədə baxanda bu 90-cı, 2000-ci illərə baxanda, elə bil məsələ nətər calaqa, almanı armudasa da calaq eləyirsən qalaba, yəni belə bir şey. Onda perekur verirdim özümə. Bir dənə sual verim. Hal-hazırda qarşımızda Azərbaycanın ən popüler bir nömrəli müğənnisi, divamız, popstarımız Almaz Ələsgərli sözünü eşitsin, söz haqqınıza necə his keçirdiniz? Yani belə, belə bir təqdimat eşitsin. Mənim adım elə özü elə Almazdır. Wow! Əkbər, səhnəyə çıxışımı tamamlayıb, səhnə arxasına keçəndə kimsə məni suni yalandan tərifləyirsə, onun yalan olub olmadığını hiss edirəm və başımı yelləyirəm. Olur mu bu? Yok, başımı yerləmirəm. Belə əhəmiyyət kəsmirəm. Nə reaksiya verirsən? Kimsə yalandan abartılı tərifləyirsə sən. Təriflə də məni. Yox, ümumiyyətlə tərifləyirəm, tamam. Nə reaksiya verirsən? Başa düşdüm. Yəni, Əkbər haqqında amma tam səmi deyim, Qız Atası serialında əsas rollardan birini oynayır və özünə görə öz kütləsi var. Hətta mən Əkbər haqqında onu deyim ki, aparın Hollywood'a adamı, Hollywood'da ən sevilən aktyorlar. Yəni, dünya tarixində aktyorluğun imzasını ata biləcək, Hollywood'da ulduzu yazıla biləcək səviyyədə aktyordur. İlməkdən, Hollywood... Bir sifətinim şeylə də yalandan tərifləyirəm. Yox, inandım, axı, ciddiyə qabul edəyim. Dursa bak, İlməkdən, mən hələ sən az dedim. Nə davamsınız, biliyimi yax kimi yayıldı. Nə Hollywood, sən Bollywood da deyərdin. Bak, insan öz-özünü tərifləyəndə yaxşı qarşılanmır. Bilirəm, amma sən normal da tərifləyirsən. Mən başımla razılıq əlaməti ilə bildirsəm kifayət. Adamı suni tərifləyirəm, ciddiyə alıb, adamı başımla razılıq. Xeyr, elə şey yox. Heç də elə deyil. Elə olmasaydı, sən məni serialıma dəvət eləməzdin. Xırda şeylərə qıcıq olursan da. Çox. Su damcısı səsinə, saatin əqrəbin çıq-çıq səsinə. Taqqıltı, çıqqıltı, kiminsə qıyğacı baxışı, kiminsə naxoş sözü. Əslində, bu həssaslığımdan mənim irəli gəlir. Həssaslığımdan deyil, bekarçılığından. Yo. Mən araşdırmışam, bu Elon Musk'da belə bir hadisə olmur. Çıqqıltı, mıqqıltıya reaksiya vermir. Misal üçün, Bilgeys'də belə hadisə olmur. Adamlar iş adamıdır. Başa düşsə, işləyirlər, çalışırlar, çıqqıltını, mıqqıltını eşitir. Yüklənirsən də. İnsan o qədər bekar olmadı, çox suyu damcıq. Yox, Elmətdin, yox. Əksinə, sən nə qədər rahat olursansa, nə qədər dincilik tapırsansa, istirahat edirsənsə, hər şeydən təcrid olunmuş olursan. Amma yükləndiyicə, Alma xanım, üzr istəyirəm, yükləndiyicə ailə qayğıları, problemlər, sənətdə ətrafında naşı insanlar. Bəli. Mən elə bilirəm, elə fikirləşirsən ki, heç qoca almayacaqsən, elə belə qalacaqsən. Qatarım gedib, ey Allah kəmək olsun. İynə darmanla vermişə çıxıram, yaman ağlayıram mən. Qız Atası serialında Alik, həyatda Əkbər, oxşar cəhətlər nədir? Malımı çox sevirəm. Yəni ki, deyir ki, maldır da, məsəl üçün, maşın da əzildi, paltar da cırıldı, qab da sasındı. Gələn dünya malına gəlsin, bu belədir doğrudan da. Alik mən Əkbərin oxşar cəhəti, bir bu. Bir bu. Alik deyilər, simicdi, xəsisdi. Amma valla xəsis deyil, simic də deyil, o qənaətçildir. Qənaətçildir, o iki. O pul iki. Qaynından çox istəmək, bəlkə bəzərlikdir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, yaşayarkən çox istəyirdi. Mən belə bir şey deyim, niyə bu sualı verdim? Mən elə bilirdik ki, bu rol oynuyor, sən demək öz-özünü oynuyormuş. Biz də heyrətləmişik, Alik nə qədər şey oynuyor, Alik nə qədər şey oynuyor. Elmətdin, əgər oynadığım obrazlarda, o obrazlara qatacağım öz xasiyyətindən bir çimdik, keyfiyyət, cəhət yoxdursa, o dərəcədə duzlu, məzəli, orqanik alınmayacaq. Ən bahalı kliplərim mən çəkmişəm zamanında. Ən bahalı klipiniz neçə baş gəlmişdi? 14 min dollar.
Oy. Sonra gelip 8 bin dolar, sonra gelip 5 bin dolar, sonra en ahırıncı olup... Bu yakınları 100 manata bildiğim kadar bir telefonla rol edeyim. Hevesli olmuşsunuz. Çok, çok. Görürüz, binalar klip çektirir, siz de tez klip çektirirsiniz. Sonra müğallar klip çekmediyse siz de heveslerini düştünüz. Az müğallar, özünüze göre yok. Yani Almaz şey... Hanım'ın kariyerasını düşünerek, neyse bir şeyler çekin kurban olayım. Adamın hevesi ölmezsin. Yani neyse bir gözlentimiz var ama... De her şey beledi de. Yani cavanlık, cavanlık, cavanlık. Öyle demiyorum. Yani rekabet. Ama indi öyle değil de yani... Tabii şarlıktan uzak olsa da elə tamaşalarımız var ki, tamaşaçılar məhz mənə baxmaq üçün bilet alırlar veya tamaşaları gəlirlər. Bilet tapa bilmədim ki, məhz sənin oynadın tamaşada. 5 manatlıq gəlin tamaşası. Oynamıram mən o tamaşada. O tamaşada oynamışsam, ama orada bilet yox idi. Notre-Dame'a üzr istəyirəm. Sonra getdim, dedilər, bilet 10 gün bəli, tutardı. Bəli, bəli, o tamaşalarımıza həqiqətən də biletlər tapılır. Orada hansı rol oynayırsan? Yox, oynamıram mən o tamaşada. Orada oynamışsam. Baladaşın bəy hamamı tamaşasına vabşe dedilər ki, bilet çıxan günü qutarır. Orada hansı rol oynayırsan? Sən necə başladın? Məni yaxından tanıyırsan? Sən mənə necə həmkarsan ki, mən oynamadığım tamaşalara gedib baxmaq istəmirsən? Qadan alım, sən oynamadığın tamaşaların elə hamısı bilet satılır. Mən oynadığım tamaşaları deyim sənə. Mən teatrımızda, bak deyəcəm belə, sonra deyəcəm, Əkbər özünü tərifləyir. Xoşbəxt aktoram ki, Almaz xanım da eyni teatrda çalışdığımıza görə mənim sözlərimi təsdiqləyər. Klasik musiqimizin banisi Üzeyir Hacıbəyli 3 operetta yazıb. Üçündə də oynayıram. Ər Arvadda Səfin oynayıram. Olmasın Bolsun da intelligent Həsəni oynayıram. Arşın Malalanda Süleyman bəyi oynayıram. Amerikalı Kürəkəndə Cəlili oynayıram. Canım sənə desin, Qızıl Toy tamaşasında Qədiri oynayıram. Bəli, yəni adamı imkan versən. Ardı var, yəni. Sonra hansı tamaşalar var repertuarımızda? Molla Nəsrəddində Molla Nəsrəddini oynayıram. Beş arvadın əlindən sən görsən, baxsan ki, nələr yaşanır orada. Deməli, Əkbər, demirsən ki, hobbim saqqız kağızlarını yığırdım. Bəli, bəli, bəli. Türk müğənnilərinin şəkillərini. O dəftərləri indi də saxlayıram, elmətdim. O dəftərlər. Mən heç bilmirdim aksör olacağım. Deməli, mənə... Şirəsini saqqız kağızlarını yığım, görək, axıra hara gedir, gedir. İnanırsa. Mənə, deməli, pul verirlər ki, bufetdə ac qalma, bu tribrod al yiyim. Mən heç nə almırdım. Mən o pulları qəpik-qəpik hə-hə-hə yığırdım. Ansambla gedirdim, qırmızı qərənfilə. Orada, deməli, dayanacaqlarda köşklər var idi. Görürdüm Aydan Şınır, Kenan Kalaf, Dıxar Mendra, Kema Malini, Santa Barbara, sonra varlılar da ağlayır, Kölə İzaura. O seriallara mən baxmaqla kifayətlənmək bir yanayı. Mən kantilər dəftər tutmuşdum. Hansı seriya gedirdisə, nə baş verirdisə, onu yazırdım. Altta da o şəkilləri yapışdırırdım. Sən deyəm, çox beşar olmuşsan. Heç vaxt avokadonun dadına baxmamışam. Deməli, mən sənə bugün bir yaxşılıq eləyəcəm. Bir, sənin hobbin olduğu saqqız kağızlarını sənin üçün gətmişik. Çox elə fantaziyonu qədər yığacam ki, cəmi 2 manat olmuşdur və avokadonu gətirir. Əhbər bir dad eləsin bu verilişdə. Buyur, avokado yeməmsən, ye, nuş elə. Alladı bir məni. Yox, niyə alladıram? Avokado. Avokado. Götür. O ya, göpçüdür da onun zindabı. Avokado. Arkadaş, yemem sen ne bilirsen. Yemezsin, gazetini ne bilirsen lezzetini. Almaz Hanım, ya almadı ya eyvadı. Buyurun Almaz Hanım. Almaz Hanım değil, beni allatmasın. Arkadaş. Güzel almadı. Almadı, iyiymiş. Abi tadına bak, bak, tadına. Tadına bak, dur, korkma, korkma. Ne güzel avokadodu bu. Aha, sen kadın al. Yemişken varam. Ha, tamam. Yine de kısmet yani, olmadı, avokado yiyeyim. Avokadoydu ve bu da buyur, sana bizden hediye olsun. Ay ay, uşaqlığımı yadıma saldın, elmettin. Sonra demişsin ki, Əkbər. Bunlar hardandır sen benim canım? Sen araştırmışsın, uşaqlıkta en sevdiğin oyunlar ortada kalma. Ortada kaldı. Ortada kaldı, özür istedim. Sonra gizlen pat. Gizlen pat. Gizlen pat. Bir gizlən pats oynayaq mı? Aaa! Nə olacaq ki? Mən sayıram, sən gizlən. Harada sən gizlənə bilərsən, qıraqda, bucaqda. Elmətdin. Ona kimi sayıram. Əhbəri uzatma. Sən ki, məni tapa bilmədin ha. Elə bil ki, verişi axıra qədər mənsiz idarə eləmiş olacaqsın. Ərəflərinizdə ona.
1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Hizam faz, açtım qaç. Əladı, əladı. Ben deyim. Hadi nefsi o, getdi dayı. Hadi getsə də elə onu yola salmaq istedim. Əmmədən formasyon boyuydu. Üçüncü qonağımızı dəvət etməliyəm. Ona görə də əhbəri yola saldım. Ay, axtarım, tapamıram. Ay, əhbər ara gidəndi, əhbər ara gidəndi. Orada da başını bırakırıq. İstəyirəm, üçüncü qonağımızı. Evi yoxda qod darıxıq, nə var, çıxar, çıxar. Azərbaycanda bəzin deyirlər, niyə? Peki, mən de gizdan paç oynayacağım. İndi biraz da siz ortada qalmayla yola salacaq. Və istəyirəm, üçüncü qonağımızı dəvət edeyim. Bəzin deyirlər, niyə bizdə şov yoxdur? Əslində, şov da var. Şov göstərən yəni yetənəkli insanlarımız, istedadlı insanlarımız var. Sadəcə olaraq onlar xaricdə daha çox tanınır, bizdə az tanınır və onlardan birini dəvət etmək istəyirəm. Haqqına çox danışmaq istəmirəm, təqdimatını istəmirəm, çox geniş eləyim. Qısaca, Həzrət... Əyləş, Həzrət, gəl. Gəl, ay qaqaş, gəl, tapdım. Ha, cizdan patiyevdə qaqaş, ha, gəl. Adam bəyən. Haradan keçmişdim, elə bilsən, bilirəm. Gəl, biraz, biraz, ay, nə qəşə cizdanmışdı, tapanmıyordu. Elmətdin. Bəli. Gizdan paçı düz oynamadın. Niyə, niyə düz oynamadın? Bilirsən ne için? Deyir, alma desəm çıxarsan, armut desəm çıxmıyor. Onu yoxsa siz dinləyiniz, almaz xanım. Nə bilmirik ki, bilmirik ki. Uşaqlıq yadımızda deyil. Üçüncü qonağımız gəlibdir. Necə oldu, sən kubik rubik yığdın və dünyanın ən... Sürətli kubik rubik yığanlarından biri oldum, bəlkə də birincisisən. Yəni, mən fəxr edirəm ki, bu insan Azərbaycanlıdır. Əvvəla mənə dəvət etdiyiniz üçün bu reytingli və Azərbaycanın ən baxımlı şovsuna təşəkkür edirəm sizə. Çox sağ olun. Mən 15 yaşındaydım, artıq 8 ildən çoxdur Rubik Kubu ilə birlikdəyəm və bir sıra müxtəlif, eyni zamanda beynəlxalq yarışmalarda, ölkədəki yarışmalarda iştirakçı olmuşam. 400-dən çox şəxsə Kubik Rubikin yığılmasını bir növ öyrətmişəm. Bugün də sizə çox möhtəşəm şovlar hazırlamışam. Kubik Rubik'i belə deyək də, hamının, təşəkkürlər, Kubik Rubik hamının uşaqlıqdan belə deyək, tanıdığı bir oyuncaq olub. Amma mən bu oyuncağı həyatımıza qatmışam, bunu musiqi ilə birləşdirmişəm, incəsənət ilə birləşdirmişəm, illüziya ilə birləşdirmişəm. Bugün hamısını görəcəyiz. Alqışlar yasın. Boynumun başımın arkasına da eləyə bilərsən. Bir dərdə elə. Amma əslində bu bir zarafatdır, sizin Rubik hələ də buradadır. İndi mən sizin əlinizdə tutduğunuz Rubik'i zəhmət olmasa saxlayın və mən bu kubik Rubik'i hal-hazırda qarışdırmağa başlayıram. Qeyd etmək istəyirəm ki, burada qarışıq şəkildə 43 kvadrilyon ehtimal var və mən sizin az öncə qarışdırdığınız kubik Rubik'in eynisini eyni formaya gətirdim. İndi isə sizə şovunun əvvəlində bir qutu vermişdim. Bəli. Bu qutunu açaq zəhmət olmasa. Bu qutunu açıram. Bir aça, belə açırıq da, elmədə açırmaq, özümə nasıl deyil. Şovunun əvvəlindən qutun içərisində olan bir kubik-rubik var idi. Və görə bilərsiniz ki, həmin o kubik-rubikdə də parçalar eyni rəngdədir. Mən necə dağıdacağımı haradan bilirdim ki, sayədə? Bunlar hamısı bir illüziyadır. Biz musiqi ilə şovumun davam hissəsində keçirəm. Buyurun, buyurun. Sizə iki sürprizim var, axırında görəcəksiniz. Tamam.
İstədim ki, elə belə canlı-canlı sizə kiçik bir sürpriz hazırlayayım. Kubik Rubik'i dediğim kimi, həyatımın bir parçasıdır və ona fərqli tərəflərdən baxmağa çalışıram. Hətta Kubik Rubik'i yığaraq mən gitara dəfə eləyirəm, onu da göstərəcəm Gətirin. Sizə. Gətirin, ha. Bəli, bəli. Yani, sen böyle bir şey, böyle kelam vermişten ben bunları lahve edeyim, ben oturacağım, bir halden ifade edeceğim, bir halden. Kubik Rubik, siz de dersiniz iş görürük. O kadar adlaşırsınız benim için. Buyur azizim, buyur. Yıllar alan aynı. İstəsəz bir mahnı oxuyabilirim. Al, al, Samir, al. Samir da, ha, buyur. Bitmez, hekayeler sonsuzdur. Zaman gelir ama onun sonu yoktur. Kara bir görünmezliği ama her şey bitir geride. Sensizliği de görebilmediğinde sema. Kapkara görünmez ama ulduzlar niye parlardır? Bazen bakırsan ne olurlar. Mesela tam sen mi deyim, Kobe Rubik'in yiyek. Teşekkürler. Sen, tamam. Gitarda ifa yığabilirsen mi başına da? Tarsız yığabilirsen mi? Tarihini çal, tarihini çal, ağıllı ol. Ben kubik rubiklerle portretler yaradıram, insan resimleri düzeldirəm. Burada müxtəlif sayda kubik rubikdən istifadə olunur. Ortalama 500 min ədəd. Ve bugün de kısa kapanma şovsuna özel. Üstü kapalı bir arkada cisim görürsünüz. Senin de eliymiş. Elmettin Bey'in kubik rubiklerle hazırlanmış eserini görürsünüz. Teşekkürler. Çok teşekkürler. Çok sağ olun. Çok sağ olun. Berqa ilə əhvalınızı dəyişərək xoş əhvalı doya doya yaşayın. Yeni Berqa Royal Seremoni iri yarpaqlı çay və çiçəklərin premium harmoniyasıdır. Berqanın limon ətirli çeşididir. Berqa Seremoni tərkibində limon otu, həmişə bahar çiçəyi və mixək olan iri yarpaqlı çaydır. Berqa doğrudan da möhtəşəmdir. Bu cür insanlar bizim sağ olsun baş redaktorumuz Elvin Paşa və prodüserimiz Aras Qululu araşdırırlar, axtarırlar, tapırlar. Və mən çox sevinirəm ki, bizim verilişimizdə hər dəfə tanımış insanlar yox, tanımadığımız tanımışlar var ki, onları dəvət edirik. Və fəxr edirəm ki, belə istidatlı gəncimiz var. Və yarışmalarda olmuşsan, hansı yarışmalarda olmuşsan? Xoş sözləriniz sizə əvvəl təşəkkür edirəm, ümid edirəm ki, bəyəndiniz. Və hal-hazırda beynəlxalq bir yarışmada iştirakçıyam. Mərkəzi Asiya ölkələri arasında keçirilən istidat yarışmasıdır bu. Bundan əvvəl digər yarışmalarda, məsəl üçün, yeteneksizsiniz Türkiyə yarışması, Türkiyədə keçirilən yarışma. O yarışmada da finala çıxan ilk Azərbaycanlı mən olmuşam. Çox sağ ol. O bir saniyalığı bir də eləyə bilərsən. Bir saniyalığı, Əkbərin qulağının dibindən elə bir şey. Mənə niyə? Yox, mən eləsin, hə. Ha, belə durmuşam. Nə bu? Aa, qaydasına qayıtsın. Hər tərəfə baxın, qarışıq bir şəkildə. Belə bir hərəkət edirəm. Qulağa bax, hey, qulağa bax. Əkbər, demirsən ki... Uğurlar, həzrət. İstəyərdim ki... Öz adımla bağlı bir film çəkilsin. Öz adımla, yəni nətər? Əhbər haradadır, 7 əhbər istərəm, əhbərin əhvalatı, əhbərin uğurlanması. Öz adınla bağlı filmə çəkilmək istəyirsən? İstəyirəm. Baş rolda. Bəli. Bunu qardaşın nəzər aldı. O, mənə də onu deyirdin. Baş rolda. Bəli. Bədidin, elbəttin. 16 mərtəbəli bina təsəvvür eləyək.
insana sahasını. Əkbər özünü o binanın neçinci mərtəbəsində görür? Almaz xanım neçinci mərtəbədə görür? Mən 8-ci mərtəbəsində. 8, siz? 16. 16. Mən belə deyim, ümumiyyətlə belə soyuq danışığınızdan istəyirəm ki, Əkbər elə bir o binada kirədə qalır. Almaz xanım da qonaq gəlib bir saatlik. 16-cı mərtəbəyə dəf düşürəm, qayıdıb gedirəm. Doğrudan, neçə ildir bu sənətdəsən Əkbər? Mən 28-ci ildir bu il. Artıq fasiləsiz gözlədim. Sən rejissor, prodüsor sayəsindən ümumiyyətlə yarmış insansan. Qız atası serialının rejissoru, illərdir serialımızı reytikdə birinci eləyən ən əsas imzası olan insan Elçin İbrahimov, rejissorumuz. Onun ən sevimli iki aktyorundan biri sənsən. Bu qədər şanslısan. Yəni, sən çox istəyirəm. Mən də o xatirimi çox istəyirəm. Elmət deyim, üzr istəyirəm. Əgər yaradıcı insanlar arasında ruh yaxınlığı, doğmalıq olmasa, istər bəstəkarla müğənni olsun, rejissorla aktor olsun, heç vaxt iş o dərəcədə araya ərsəyə gəlməz. Mən də için xatirini çox istəyirəm və onu uğurlar arzulayıram və əminəm ki, onun gələcəyi qarşıdadır. Alkışlar yazsın. Necə görsənirəm bu gün? Görünüşüm. Agazadan da, Agazaya buradan təşəkkürüm bildirirəm. Mənim üçün hər dəfə özəl tasarımlı pəncəklər, kostümlər hazırlayır. Tuta bildiyinizmi bayaqdan bunu? Mən bunu bir həftə geyinəndən sonra tutmuşam ki, burada Cəfara Velmərdə yazılırmış. Ümumiyyətlə tuta bilmirdim, elə bildim haransa logosudur, açıq deyim. Mənim özüm də keç satdı mənə. Soruşdum, o nədir, haran logosu? Dedilər, ay qardaş, ad familiyandır. Buradan təşəkkürüm. Bunu onlar özləri fikirləşiblər yoxsa? Bəli, bəli, onların öz dizaynı ilə. Hər kəsə özəl kostümlər, pəncəklər hazırlayır. Pəncəklər hazırlaya bilirlər. Buradan Agaziya bir daha minnətdarlığımı bildirirəm. Və olmazsa olmazlar var. Yəni, tamam. Həqiqətən belə Berqa çaylarına minnətdarlığımı bildirirəm. Həqiqətən bugün bizim verilişimizin yayımlanmağında əsas səbəbdir. Çünki baş sponsorumuzdur. Berqa bir alqışlar yazsın. Rəşad, gəl. Hər şeydən öncə düzü bilmək lazımdır. Düzü bildinsə, yalanı da biləcəksən. Cəmiyyət sevgi ilə yaşayır. Dürüst olmaqla isə ayaqda qalır. Əl Farabi. Hər verilişdə dəyərli insanların hikmətli sözlərini buradan asırıq. Gələn şənbə görüşərik sizlərlə yenidən biz, Qısa Qapanma komandası, Bumerang ansamblı və növbəti gözəl qonaqlarımız olacaq. Sağollaşıram və bir mahnalar. Gözlərin dolmasın, bulaq deyilsən, ömrümə şəriksən, qonaq deyilsən. Nə deyim mən sənə, uşaq deyilsən, bu eşqin kitabın bağla gedirəm. Gözlərin dolmasın, bulaq deyilsən, ömrümə şəriksən, qonaq deyilsən. Nə deyim mən sənə, uşaq deyilsən, bu eşqin kitabını bağla gedirəm. Qulaq as qəlbimin dərdi sərinə, sevgimi pay vermə özgə birinə. Yenə gəl əvvəlki görüş yerinə, qarşında son dəfə ağla gedirəm. Açmadan sola, sən mənsiz ölməsən, gözlərin dola. Berqa çaylarının baş sponsorluğu ilə qısa qapanma bitdi.